yana projer möhtərəm hal başqamandan mən polkovnik Məmmədov Elnur Teymuroğlu Azərbaycan ordusunda xidmət edirəm 1992-ci ildən torpaqlarımızın azad olunması uğrunda aparılan döyüşlərdə iştirak etmişəm yaralanmışam dəfələrlə kontuziya almışam mayor rütbəsini mənə vaxtından əvvəl ulu öndərimiz rəhmətli Heydər Əliyev layiq bilib. İki oğlum var. Hər ikisi və mən Vətən müharibəsinə iştirakçı sıyıq. Hər iki oğlum Vətən müharibəsində iştirak edib, yaralanıb. Oğlanlarımdan biri və mən Vətən müharibəsində yaxşı tərəfə fətləndiyimizə görə sizin tərəfinizdən mükafatlandırılmışıq. Azərbaycan ordusunda olan Özbaşnalıqlar və qanunsuzluqlarla əlaqədar Müdafiə Nazirinin qəbuluna düşməyə, dəfələrlə cəhd edişəm və müraciət edişəmdə, əfsuslar olsun ki, bu günə qədər buna nail ola bilməmişəm. Əksinə, cənab Nazir məni qəbul etmək əvəzinə tutduğum vəzifədən azad edib. Azərbaycan ordusunda olan özbaşnalıqlar və qanunsuzluqlarla əlaqədar məni qəbul etməncə xahiş edir.